Yelkənli İdman Federasiyası Optimist sinifi üzrə yay məktəbi 2019 layihəsinə start verib. Məşqlərə yaşı 7-dən 14-ə qədər olan uşaqlar qatılıblar. Onlara yelkən qurma, qayıqlardan istifadə etmə və sürmə qaydaları öyrədilir. Bundan başqa təlimlərə qoşulan yeniyetmələr açıq dənizdə, müxtəlif hava şəraitlərində təhlükəsiz şəkildə yelkənli qayığı manevrlərlə idarə etmə bacarığına da yiyələnirlər. Uşaqlar dənizə gördüyünüz bu optimist qayıqları ilə çıxırlar. Çəkisi 35 kilogram olan bu qayığın uzunluğu 2,3, eni 1,13 metrdir. Yelkənin isə ümumi sahəsi 2,5 kvadrat metrdir. Təlim məşqlərin keçirilməsi üçün optimist və lazer sinifləri üzrə 2 komanda formalaşıb. Bu siniflər üzrə ayrı-ayrılıqda xaricdən dəvət edilən 2 baş məşqçi fəaliyyət göstərir. Her yeni başladığınız şey elbette ki çetin ama uşaklar çok becerikli, çok tez öğreniyorlar ve keyiflerine hani keyfiyat alıyorlar bu işten. O yüzden de ilerleme çok hızlı oluyor. Yani iki haftada uşak tekneyi kendi başına bir noktadan bir noktaya götürmeyi öğreniyor. Şu anda 10 tane uşak var bir kursta. Biz bunları özel olarak seçtik. Bizim için yaş çok önemli. Maksimum çekisi 40 kilo olmalı. Çünkü sonrasında çok tez büyüdükleri için o büyüme sırasında biz onları milli yığmada yığmaya hazırlamak istiyoruz. İlk önce buraya geldiğimde yani hiç neden haberdarım yokuydu. Sonra buraya geldim, maraqlı bize dersler çektiler ve biz rahat sürmeyi öğrendik. Artık yani bize en birinci defa buraya gelende bize her şeyi öğrettiler. Yani bu nedir, o nedir. Sonra ise bizi denize bırakılır ve biz denizde çok rahat bir şekilde yani öz qayıqlarımızı sürdük. Ben evvel sürmeyi bacarmırdım, indi geldim burada her şeyi öğrendim. Uşaqlar təxminən günün 6 saatini yay məktəbində keçirirlər. Bu müddət ərzində onlar 2 dəfə dənizə çıxırlar. Qeyd edək ki, hazırlıqlar 3 mərhələdən ibarətdir. Layihənin birinci dövrü iyulun 14-də başa çatacaq. Uşaqlar 22 iyul, 4 avqust tarixlərində 2-ci dəfə bir araya gələcəklər. Avqustun 5-də başlayacaq, 3-cü mərhələ isə ayın 18-də yekunlaşacaq.